2014-ün Sonatası həqiqətən fəqət 15.900 manata. Bəli. 15.900 manat avtomobilin nağd qiymətidir. Bax, sizlərin xəyallarınızı gerçəkləşdiririk dostlar. 2008 Kanta Sonata qiymətində 2014-cü ilin Hyundai Sonatası. Yəni bundan yəni o tərəfi yoxdur. Yəni avtomobilimiz təcili olaraq satılır. Əlim yanında bir qiymətdir dostlar. Ümumi olaraq avtomobil təqdim edək. Yəni baxmışıq kuzası salamatdır. Yəni germetikalarına kimi, bakavinlərinə, lonjeronlarına kimi tam olaraq qaydasındadır. Ümumi olaraq təqdim edək. Bax, zapaska təkərinə kimi avtomobildə var. Kosmetikaya demək olar ki, ehtiyacı yoxdur. Yəni xırda para harda var, onları da ətraf təqdim edəcək. Təkərləri qaydasındadır. Bir dənə fikir verin dostlar. Salon səliqəli vəziyyətdə. Bir dənə bax uzaqdan göstər. Avtomobil salonundan bax çöl hissəsi gör necə möhtəşəm görsənir. Yəni avtomobilin salonu zövqə uyğun yığılıb. Açarsız daxil olması var. Elektron stenkalar da bax hamısı işlək bir vəziyyətdədir. Kondisioneri falan, yəni hamısı işləyir. Multiruldur. 155 min mil avtomobilin yürüşü var. Monitor da, arxa görüntü kamerası, oturacaqların qızdırılmasına kimi avtomobildə mövcuddur. Bir dənə buradan göstər, bax ölü zonasına kimi avtomobildə var. Avtomobilimiz təcili olaraq satılır. Yəni bax bu gözəllikdə dostlar belə bir Sonata 15.900 manata. Bəli. Gəl bir dənə ön tərəfdən də avtomobili təqdim edək. Bax gördüyünüz kimi avtomobilimiz bax təcili olaraq satılır. Bax bu hissəsində bir dənə kosmetika ehtiyacı var. Gördüyünüz kimi bax bu hissələr salamatdır. Yəni başqa heç bir kosmetika ehtiyacı olan yerlər yoxdur dostlar. Avtomobilin VIN kodunda da qabaq kapotun zədəsindən gəlibdir. Yəni o VIN kodda istəsəz sizin üçün paylaşım eləyə bilərəm. Qeyd etdiyim kimi avtomobilimiz 2014-cü ilin Hyundai Sonatasıdır. 15.900 manata. Yəni bu qiymətə, yəni respublikada yəni belə bir Sonata tapa bilməzsiniz. Ünvanımız Köhnə Günəşli Ucuz Avtosalon. Buyurun, yaxınlaşın, alın.